Hoş gördünüz izleyiciler. 24 dakikalık programımızda bugün ülkemizde pandemiye döneminde başka bir problem hakkında danışacağız. Ülkenin demek olar bütün noktalarında su kıtlığı ile yüzleşir halimiz. Su kıtlığı harada meydana geldi? Kent sərfatına su kıtlığından hansı zərərlər törənə bilər? Ölkənin paytaxtında belə artıq ayrı-ayrı bölgelerde su kıtlığından əziyyət çəkən əhalinin etirazları eşidilməkdədir. Bütün bu və digər suallara Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəisliyyətinin eyni zamanda üzvü, kənd sərfatı məsələləri üzrə mütəxəssis Vahid Məhərəmlini bugünkü verilişimizə dəvət etmişik və Vahid bəyin o haqda nöqtə nəzərlərini sizə təqdim edəcək. Vahid bəy, xoş gördük. Teşekkür ederim Rüfət Bey. Sizi de salamlayıram, bizim izleyicileri de salamlayıram. Onları da teşekkür ederim ki, vaxt tapıb bizi izleyebilecekler. Teşekkürler Vahid Bey. İlk sualım bu olacak. Yani bize kendilerden, özellikle agrar bölgelerden videolar gönderebilirler. Verilişimiz boyu onları da təqdim edəcəyik. Mən istəyirdim ki, ümumi ölkə səviyyəsində su qıtlığı probleminə bir sizdən tərif eşidək. Nə baş verir ölkədə su qıtlığı ilə bağlı? Problemin kökü nədədir? Bax, buna bir ümumi tərif verək, sonra detalları sizinlə müzakirə edək. Rüfət bəy, ilk öncə onu deyim ki, yəni bu son zamanlar su qıtlığının daha qabarıq özünü göstərməsinin əsası var, səbəbi var. Yəni bu da onunla bağlıdır ki, son 20 ildə deməli, qlobal iqlim dəyişikliyi nəticəsində havanın temperaturu 1 dərəcə artıb. Təsəvvür edin. Bunu deyək ki, bu 1 dərəcə adi abuvatçil üçün heç nə demir. Ancaq mütəxəssislər çox gözəl bilir ki, 1 dərəcə havanın temperaturunun artımı suya tələbatı nə qədər artırır. Bu çox ciddi məsələdir. Yəni, vaxtında bir vaxt, bir 10 il bundan qabaq, ATƏT-in xətti ilə biz araşdırma aparmışdıq. Deməli, iqlim dəyişikliyinin kənd təsərrüfatına təsiri ilə bağlı araşdırma aparmışdıq və öz tövsiyələrimizi vermişdik hökumətə. Nə etmək lazımdır ki, əgər deyək ki, su qıtlığı yaranarsa, bu problem necə həll olunsun ki, bu özünü deyək ki, həm kənd təsərrüfatında, həm də içməli suya olan tələbatda özünü göstərməsin. Yəni, biz o yolları göstərmişdik. Çox təəssüflər olsun ki, hökumət buna reaksiya vermədi. Və indi biz artıq bu qlobal iqlim dəyişikliklərinin Azərbaycanda törətdikləri fəsadları görürük. Yəni, onu da deyim ki, əslində su elə bir varlıqdır ki, bu yoxa çıxmır. Yəni, əgər hava isti olarsa, su buxarlanır, müəyyən bir etapdan sonra yağış formasında, bəli, dolu formasında, qar formasında yenidən qayıdır. İş burasındadır ki, qlobal iqlim dəyişikliyi nəticəsində bu suyun buxarlanması və yağış formasında düşməsi intensiv xarakter alıb. Yəni, bunu nəzərə almırlar. Yəni, demək olmaz ki, su yoxa çıxıb. Bir ay bundan qabaq mənə zəng elədilər ki, güclü leysan yağışlar yağır, intensiv yağışlar yağır. Bunun kənd təsərrüfatına hansı təsiri ola bilər? Elə o zaman da mən bizim müxbirlərə, jurnalistlərə cavabım olur ki, bax, indi zamanıdır ki, hökumət o yağan yağışı yığsın, o suyu və müəyyən bir etapdan sonra, bir aydan, iki aydan sonra o suya ehtiyac yaranacaq, o sudan istifadə etsin. O suyun yığılmasından ötürü kifayət qədər rezervuarlar varmı ölkədə? Sovet hökumətinin vaxtında hətta bütün təsərrüfatlarda, bütün kolxoz və səvxozlarda elə deməli ambarlar yaradılmışdı. Və ondan istifadə olunurdu o ambarlardan, o sular yığılırdı həmin ambarlara və müəyyən etapdan sonra yay vaxtı suya ehtiyac yarananda həmin sudan istifadə olunurdu. Yəni, bilirsiniz, bu demək olar ki, bu məsələlər normal ölkələrdə normal çözülür, heç bir problem yoxdur. Bizdə suyun problem nədədir? Problem su çatışmazlığında deyil, idarə edilməsindədir suyun. Su yaxşı idarə olunmur və uzun müddətdir bu problem var. Sovet hökumətinin vaxtında nisbətən var idi, indi isə ümumiyyətlə demək olar ki, idarə etmə sıfır səviyyəsindədir. Yəni, baxın, hər ildə, yay ayında bizim kəndlilər, deməli, su çatışmazlığından şikayət edirlər. Baxmayaraq ki, ölkədə 32 milyard kubmetr su var, yəni resurs,
var. Yani Azerbaycan sudan əziyyət çəkən ölkə deyil. Yani əslində elə olmamalıdır. Bəli. Düzdür. Bunlar deyir ki, Arizona'ya aidik, nə bilim bizdə su çatışmazlığı var. Bir 4,7 milyard da olsa bütün problemlərimizi həll edərik. Yəni bu təsərrüfatsızlığa bir bəraət qazandırmaq üçün deyilir. Baxın, təxminən bizdən 2 dəfə artıq demək olar ki, mal məhsul istehsal edirlər, kənd təsərrüfatı məhsulu istehsal edir İsrail. Və İsrailin istifadə etdiyi kənd təsərrüfatında suyun həcmi 1 milyard 120 milyon kubmetrdir. İsrailin su təminatı məncə çox məhdud olmalıdır. İsrailə təsərrüfatı suyu da alır. Elə, mən ona görə rəqəmi səsləndirdim. Təsəvvür edin, onlar 1 milyard 120 milyon kubmetr sudan istifadə edib, ölkə əhalisinin ərzaq məhsullarına olan tələbatını 95% ödəyirlər. Üstə gəl 1 milyard 500 milyon dollarlıqda kənd təsərrüfatı məhsulu ixrac edirlər. Çox Azərbaycan isə bundan 10 dəfə artıq sudan istifadə edir. 10 dəfə artıq. Deməli, su mənbəyindən 12 milyard 200 milyon kubmetr su qəbul edir. Bunun təxminən 4 milyardını itkiyə verir. Təsəvvür edin, itkiyə gedir. Bu, Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumatdır. Su Səhmdar Cəmiyyətinin təqdim etdiyi məlumatdır. Bu, bizim uydurduğumuz rəqəm deyil. Yəni, hətta onlar bu rəqəmlərin üzərində biraz da çalışıblar, yaxşı görünsün deyil. İndi təsəvvür edin, bax, bu rəqəmləri heç bir ölkənin dəyəki rəqəmlərinə müqayisə etmək mümkün deyil. Ölkənin kifayət qədər su resursu var. Problem, yenə deyirəm, idarə etmədədir. Və çox təəssüflər olsun ki, baxın, indi Dövlət Statistika Komitəsinin məlumatında deyilir ki, 6 milyard 700 milyon kubmetr su kənd təsərrüfatında suvarma suyu kimi istifadə edilir. Halbuki ölkənin tələbatı, sizə deyim, 4 milyard kubmetrdən çox deyil. 50% artıq. İsrafa gedir mi? Tamamilə doğru. Bizdə ümumiyyətlə, həm də, baxın, indi Kənd Təsərrüfatı Nazirliyi nə deyir? Su çatışmazlığı deyir. Halbuki onlar kənd təsərrüfatında istifadə olunan su tələbatdan 50% çox. Vahid bəy, sözün qüvvəti olaraq bir fermer dostumuz Şəmkir rayonundan öz deməli təsərrüfatının bugün hansı şəraitdə olduğunu əks etdirən ürək ağrısı ilə izlədim mən onu. Mən istəyərdim elə bərabər o videonu izləyək. Deməli, videoda görəcəksiniz siz də. Yəni torpaq necə quruyur susuzluqdan? Bəli. Onu əks etdirir, sonra onunla bağlı sizə sualım olacaq. Deməli, burada taxıl əkilib. Amma su olmadığına görə taxıl falan yoxdur. Bir dənə bu parasıya su düşüb deyən burada taxıl var, görürsünüz mü? Prezident deyir, əkim kim torpağı əhməsə cərimə tətbiq olunmalıdır. İndi biz bu torpağı əhmişik, amma su vermişlər, indi əkinimiz batıb. İndi mən həm prezidentdən, həm kənd təsərrüfatı nazirindən soruşuram ki, bizim cərməlidir, çəkdiyimizin xərcinin əvəzini kim ödəməlidir? Su Melorasiya İdarəsi Nazirliyi, başda Əhməd Said olmaqla bu millətə qarşı ən böyük xəyanət eləmiş qurumdur. Kənd təsərrüfatındakı məğlubiyyətimizin bir nömrəli səbəbkarı bu Melorasiya İdarəsidir. Hər il 1000 hektarlardan ərazilər su dərdindən batır. Əkinci yazıq əkib, suya gələndə alver predmetinə çevirirlər suyu və heç kim də buna görə məsuliyyət daşımır. Ölkədə bir də kənd təsərrüfatının insarlaşdırılması bu məsələdə böyük paya malikdir, yəni bu problemin ortaya gəlməsində. Kəndlinin suyundan kəsib ayrı-ayrı, biz real, yəni reallıqdır ki, bu Azərbaycanda icra başçılarının özündə torpaq sahələri var, nə bilim, rayonlarda vəzifəli şəxslərin də torpaq sahələri var və insanların əkin sahələrinin suvarmasına imkan vermirlər, amma onların sahələri təmin olunur. Bu sahədə sizin faktlarınız var mı? Bununla bağlı araşdırmalarınız var mı? Çox istəyərdim sizdən eşidək. Tamamilə düzgün buyurursunuz, sual da aktualdır. Bəli, çox təəssüflər olsun ki, deməli, məmurlar, hansı ki, çox asanlıqla, deyək ki, maliyyə resursu əldə ediblər və bunlar son zamanlar artıq demək olar ki, qərb ölkələrinə investisiya yatıra bilmirlər. Bildiyiniz kimi, artıq bir təhlükə yaranıb onların biznesi üçün və onlar həmin pullara, həmin vəsaitə torpaq alırlar. Və son zamanlar
deməli, vaxtilə örüş sahəsi kimi istifadə edilən əraziləri ələ keçiriblər. Sizə deyim, 260 min hektar son 3 ildə deməli, yüksək vəzifəli məmurlar torpaq ərazilərinə ələ keçiriblər. Orada aqroparklar yaradıblar və o aqroparkların su ilə təminatı 100% demək olar ki. Və bu su hardan gəlir? Bu su məhz kəndlilərin, fermerlərin, yəni vaxtilə onlar o sudan istifadə edirdi. İndi yerli icra orqanları, bildiyiniz kimi o aqroparkları yaradan deməli, devlət məmurları çox yüksək vəzifəli adamlardır. Onlar prezident aparatında yerləşiblər, nazirlər var onların içində. Yəni bu yerli icra orqanları da bu su bölgüsündə əsasən onlara üstünlük verir. Demək olar ki, yerli yəni, icra başçıları da öz haqlarından onlara görə keçirlər. Tamamilə doğru. Çox maraqlı. Biz deməli Aran bölgəsində pambıqçılıqla bağlı bir araşdırma aparırdıq. Getdik, deməli bir sahəyə çıxdıq. O sahənin sahibinin kim olduğunu soruşduq. Dedilər ki, Gənclər və İdman Naziridir. Azad Rəhimov. Hə, onun 800 hektar, təsəvvür edin, 800 hektar bir kolxozun əkin sahəsidir. 800 hektar torpaq ərazisi var. Vaxtı ilə oradan... Hansı bölgədədir demək olar mı? Bu Aran bölgəsində, deməli, indi yadıma düşəcəyim, mən onu sizə də xatırladacağım, o regionu, o rayonu. Aran bölgəsindədir. Yəni, dediyim odur ki, hətta onun o torpaq ərazisinə, əkin sahəsinə xüsusi kanal çəkilib və orada küllü miqdarda devlət vəsaiti yatırılıb, böyük kanaldır, çox böyük kanaldır, arazdan su götürülür və o kanal vasitəsilə deməli, onun təsərrüfatına su gətirilir. İndi təsəvvür edin, bu məmurlar bir tərəfdən torpaq ələ keçirirlər, digər tərəfdən texnikanı, avadanlıqları, və həmçinin suvarma suyunda onlar deməli Beyləqan zonası tərəfdə idi. Mil zonası. Bəli, o zonada idi. Yəni bunlar həm dediyim kimi torpaq ərazilərini ələ keçirirlər, həm də suvarma suyunu ələ keçirirlər. Bu suyun da əgər normal bölgüsü getsə, yəni mən düşünürəm ki, kəndlilər əziyyət çəkməz. İş burasındadır ki, bu nazirlər və yaxud da prezident aparatının şöbə müdürü, idarə rəisi, bunlar özləri deməli, əkinlə, biçinlə məşğul olmur. Bunlar tapşırıq verir yerlərdə kiməsə, öz qohumlarına, yaxın adamlarına bu işi həyata keçirməyi və onlar da kiməsə suvarma işini kiməsə həvalə edir. Və orada biz nəyi görürük? O suvarma suyundan israfcasına istifadə olunur. İsrafcasına istifadə olunur. Mən bir deməli şeyi xatırlatmaq istəyirəm. Yəqin Görüş kinosuna baxmısınız. Əlbəttə. Görüş kinosu təxminən 1958-59-cu illərdə çəkilib. O ili təsəvvür edin. Özbəkistan pambıqçılarının Azərbaycana gəlməsi. Özbəkistan pambıqçıları gəlir Azərbaycana və gəlib Azərbaycanda nə görürlər? Görürlər ki, pambıq sahəsini su basıb. Su basıb, doğrudur. Orada özbək vətəndaş deyir ki, siz niyə edirsiniz? Belə suvarmam olar. Selləmə suvarmanı, suvarma ilə pambığı sulamaq olmaz. Bizdə Ferqanədə 30-40 il bundan qabaq artıq borularla sulanır. Yəni, suya qənaət olunur. Bilirsiniz? Və burada nəyə deyirəm? Bu məmurlar ki, bunlar o əkin işlər apartdırır yerlərdə. Orada suvarma suyundan israfcasına istifadə olunur. Və onu ona görə edirlər ki, o işlə məşğul olanlar bu prosesi uzatsınlar, işin əhəmiyyətini göstərsinlər, işin ağır olduğunu bildirsinlər çox yəni rəhbərlərə və daha çox qazanc əldə etsinlər. Baxın, deməli, bilirsiniz, bir ümumiyyətlə demək olar ki, bu məmurlardır, ondan sonra oliqarxlardır, bunlar bu sahədən uzaq adamlardır. Nəinki bunlar uzaq adamlardır? Hətta mən sizə deyim, Kənd Təsərrüfatı Nazirliyinin rəhbər vəzifədə olan bir nəfər də olsun mütəxəssis yoxdur, siz bilirsiniz. Deməli, Kənd Təsərrüfatı Naziri hüquqşünasdır, onun mavininin biri hüquqşünasdır, digər mavini neft üzrə mütəxəssisdir, başqa bir mavini də tikinti üzrə mütəxəssisdir. Amma orada kənd təsərrüfatı mütəxəssisləri yoxmu ümumiyyətlə? Bilirsiniz, əgər idarə etmədə, yüksək vəzifədə peşəkar yoxdursa, aşağı vəzifədə olanlar təşəbbüs göstərmir.
aşağı vəzifədə olanlar problemin olduğunu açıqlamır. Yəni professional çalışır, deyil başda bəli, oturan. Bəli, mal alır. Ona görə ki, onlardan soruşan yoxdur. Soruşanda gərək peşəkar olasan, problemin harda olduğunu biləsən və o problemin niyə baş verdiyini biləsən, mütəxəssisə də məsləhət eləyəndə o deyək ki, sənin yanaşman peşəkar ola. Yəni, bax, iş burasındadır ki, bir yandan Kənd Təsərrüfatı Nazirliyində peşəkar yoxdur, digər tərəfdən Prezident aparatında yoxdur, Nazirlər Kabinetində yoxdur və bu, əgər idarə etmədə peşəkar yoxdursa, deməli, kəndlinin probleminin nədən ibarət olduğunu bilmir. Belə yeri gəlmişkən, başqa bir videomuz da var. Deməli, artıq əhali etiraza qalxıb, yəni hər halda əhalinin su ilə imtihana çəkilməsi, bu son tariximizdə görünməmişdi. Yəni biz artıq gəlib bu dönəmə də daxil olduq. Mənə elə gəlir ki, əhalinin bu problemi həll olunmalıdır. Çünki etirazlar ümum ölkə miqyasində artıq. Gəlin o kadrlara baxaq, sonra sizinlə söhbətimizi davam etdirəcəm onunla bağlı. Bax, danışaq, olacaq su. İldə bir artıdan verirlər, onu da hamısı çəkib öz tərəfinə aparır. Vəzifəlilər. Yəni bizim də prezidentimizdən xahişimiz odur ki, bizim səsimizə səs versin. Bizə verilən artizanı adı Bayram müəllimdir. Yəni bizim spalkom deyirik biz. Kənd sovetinin sədridir. Aparıb öz məhəlləsini başından vurdurur. Bütün cəmaat gedir, gəlir oraya, deyir ki, hökumət İlham suyu satıb. İlham müəllim bizə suyu pulunla verir artizanı. Deyir 50 min manat verir. Bu cəmaatın 50 mini varsa burada nə qarmalıdır? Qırıldana, yəni. Yəni demək istəyir ki, biz bataq. Bu kəndin üstündə yaşayan cəmaatın heç hasının bir o qədər də imkanı yoxdur bala. Bilirsən ki, hamı burada dəmiyədə, rəmədə yaşayır. Yəni iş yerimiz yox. İş yeri yox. Dağ kənarında yaşayan cəmaat nə qara bilər? Suyu yox, sel yox, heç nə yox. Vahid bəy, əhali etiraz edir. Bununla bağlı təbii ki, hökumətin də başı aşağı-yuxarı koronavirusla mübarizəyə qarışıb, amma sizin məntiqinizlə və doğru məntiqinizlə yola çıxsaq, doğru idarə etmə olsaydı bu problem yaranmayacaq idi. Və siz müsahibələrinizin birində demişsiniz ki, cəmi bu sektora 2 milyard dollar, 2 milyard manat, eləmi? Dollar. 2,4 milyard. Hə. Orada biraz o quyruğunu kəsirlər. 2,4 milyard dollar kifayətdir ki, mənə gəlir ki, bu ümumiyyətlə infrastrukturun təzələnməsi, ölkədə suvarma sistemlərinin formalaşdırılması üçün çox ağır məbləğ olsa da, mənə elə gəlir ki, öhdəsindən gələ biləcək, yəni büdcənin bundan kifayət qədər öhdəsindən gələ biləcək səviyyədədir. Yəni, bax, bununla nə etmək olardı ki, bax, insanlar belə etirazlar etməsinlər? Dünya Səhiyyə Təşkilatının norması var. Adam başına gün ərzində 450 litr su istehlakı norması var. Təsəvvür edirsiniz, biz əgər 450 litr sudan istifadə etsək gün ərzində, bu su işinə baxanlar çaşıb qalar, onlar çatdıra bilməz. Ancaq dünyanın normal ölkələrində, hətta Parisdə, adam başına 450 litr sudan istifadə olunur. İndi onlar səhərdə qalxanda bir yaxşı yuyunurlar, axşam yatmazdan qabaq bir yaxşı yuyunurlar. Yəni, məişətdə istifadə etdikləri ümumi suyun həcmi o qədər. Sizə deyim, hətta Moskvada 650 litr istifadə olunur. İçməli su daxil. Hamısı, bəli, məişətdə içməli su 2-3 litrdən artıq olmaz. İndi görün Azərbaycanda nə qədər olsa yaxşıdır? 84 litr. Təsəvvür edirsiniz. Yəni 5-6 dəfə aşağıdır. 5 dəfədən çox az Azərbaycanda su təminatı var. Həm də bunlar utanmaz-utanmaz, üzr istəyirəm bu ifadəmə görə, mətbuatda, televiziyada deyirlər ki, suya qənaət etmək lazımdır. Siz nə vaxt normal su verdiniz ki, bu suya insanlar qənaət etsin? O qədər acınacaqlıdır. Onu da deyim, Azərbaycanın, yenə deyirəm, resursu kifayət qədərdir. Baxın, indi bir müddətdən sonra payızda, gələn ilin yazında elə bu il eşidəcəyik ki, yağış, intensiv yağış yağdı, haradasa vurdu təsərrüfatları, deyək ki, ziyan vurdu təsərrüfatlara. Axı, dediyim kimi bu, bilsiniz, sudan istifadə etmək lazım. Mən bir şeyi də xatırladım, sonra qaydacıyıq o 2,4 milyardı. Deməli, bir müddət əvvəl mən Quba rayonunun o dağ kəndinə getmişdim. İnandırıram sizi, o dağlara baxanda mənim ürəyim ağrıdı. Artıq o dağlar məhrum olub, deməli, meşə örtüyündən, ot örtüyündən, orada da yağan yağışlar, deməli, palçıq formasında yuyur o palçığı, gedir, tökülür çaya.
Ancak orada ot örtü olsa, meşe ağaçları olsa, çolluklar olsa, o yağan yağış, yağan yağış hopar o torpağın canına ve bulak kimi diğer yerden çok maraqlı o çıkar. Yani bir yandan da ekologiyamıza o kadar ziyan vurublar. Ekologiya naziri var idi, yəqin hatırlayırsınız. Hüseyin Qulubağrov. O da mütəxəssis değildi. O da oradan buradan indi bacardığını yani kazandı, çıxdı getdi, problem koydu getdi. Meşe təsarifatımız zayıf. İndi meşeni harda salırlar Abşeronda? Halbuki meşe salınmalıdır dağ ve dağətəyi rayonlarda ki, dediğim kimi, daha çok intensiv yağışlar oraya yağır. Ve o yağış o torpağı yuyup aparmasın, orada degradasiya prosesi gedir çok süratle. O yağan yağış fayda getirsin. Həm ətraf mühitə, həm də dediyim kimi, o saf su bulaqdan, bulaq suyları artsın. Bulaqdan gəlsin o su. Və elə olduğu halda Abşeron bölgəsində öz-özünə ağaçlar yetişəcək. Yəni, su bolluğu yaranacaq. Bizim nə qədər meşə ərazimiz çox olsa, xüsusən dağ və dağətəyi rayonlarda, yol ətrafında, o əkin sahələrinin ətrafında. Bu yaxınlarda prezident getmişdi, deməli, taxıl sahəsinə baxırdı. Ben düşündüm ki, orada sual edecek ki, bu sahenin niye etrafı boşdu? Niye burada koruyucu meşe zolağı yoxdur? Niye ağaçlar yoxdur? Bilirsiniz, qeyri-peşəkarlıq bu ülkeni bərbat hala salıb. Bilen yoxdur. Bilenleri de imkan vermirlər, koymurlar. O ki, kaldı. Çok az vaxtımız kaldı. Mən istəyərdim o 2,4 milyardı. Deməli, vahid suvarma sistemi yaradılmalıdır. O köhnəlmiş suvarma sistemi sıradan çıxarılmalıdır. Borular vasitəsilə. Su paylanmalıdır bütün ərazilərə. Bu mümkündür. Bütün Avropa ölkələrində və Türkiyənin sizə deyim bir bölgəsində belə bir layihə həyata keçirilib çox yaxşı nəticə verir. Və su itkiyə getmir. Hamı öz payını alır. Orada bir düyməni basmaqla kəndli fermer təsarifatına lazım olan suyu əldə edir və o sudan qənaətlə istifadə edir. Amma statistikası da olur orada, elə mi? Necə? Statistikası da suyun nə qədər su istifadə edir o göstərir. Statistikası olur, ödənmə olur. Ondan sonra o suya qənaət eləyir, bu da məhsuldarlığı artırır. Bilirsiniz, sudan daha çox istifadə, bu da məhsul istehsalında digər bir problem yaradır. Doğrudur, doğrudur. Yəni, burada problemlər olduqca çoxdur. Çox təəssüflər olsun ki, onu həll edəcək bugün bizim hökumətdə məmurlar yoxdur. Vahid bəy, verilişimizin sonuna gəlib çatdıq, amma bir sualı qısaca sizdən cavab eşitmək istəyərdim. Bir də Bakının ətrafında su qıtlığı yaranıb. Bunun səbəblərini qısaca olsa deyərdiniz, çox maraqlıdır. Yəni, gələn verilişlərimizə bu mövzuya dönəcək. Bilirsiniz, bunu ola bilsin məmurlar ondan əsaslandırır ki, həmin deyək ki, o hardakı yaşayış masivləri var, indi su yoxdur. Güya onlar vaxtında sənədləşdirməyiblər, güya onlar deyək ki, vaxtında müraciət etməyiblər. Bunların hamısı boş şeydir. İnsan haradasa yaşamalıdır. Əlbəttə. Və bunlar gedib, deyək ki, o Azərbaycanın elə rayonları, elə ərazilər var ki, ora su aparmaq mümkün deyil. Yəni, orada yaşayış ümumiyyətlə mümkün deyil. Orada yaşamırlar ki. Bunlar Bakıda, Abşeronda yaşayırlar. Ümumi şəbəkədir. Bəli, ümumi şəbəkədir. Və onu da deyim ki, indi bu əhali üçün istifadə olunan suyun olunacaq norma qədər olsa, indi 306 milyon kub metr istifadə olunur ölkə üzrə, təsəvvür edin. Ancaq bizim tələbat bilsin mi nə qədərdir? 1,5 milyard kub metrdir. Yəni 5 dəfə çox. 5 dəfə çoxdur. Və bu mümkündür. Bunu təmin etmək mümkündür. Hətta sizə deyim, baxın, indi İsrail dənizin suyundan istifadə edir, bilirsiniz də. Onu istehsal edir. Bəli, emal edir. Emal edib o sudan istifadə edir. Həm texniki su kimi istifadə edir. Digər tərəfdən, deməli, İsrail indi elə kartof sortu yetişdirib ki, ancaq o su ilə. Bəli, duzlu su ilə onu suvarırlar. Yəni, bu sahəyə ciddi fikir verilməlidir. Elm inkişaf etməlidir. Belə olan halda su problemi çözüləcək. Ölkənin kifayət qədər suyu var. Çox təşəkkürlər, Vahid bəy. Əziz izləyicilər, hörmətli Vahid bəy Mərəmli ilə, kənd təsərrüfatı məsələləri üzrə mütəxəssis Vahid bəy ilə biz ölkədə son günlər yaşanan su qıtlığı haqqında danışdıq. Düşünürəm ki, həm izləyicilərimiz üçün, həm də su qıtlığından əziyyət çəkənlər üçün maraqlı nüanslara işarə edə bildik. Sağ olun, sağ ola qalın. Təşəkkür edirəm. Çox sağ olun.